Sabah xeyir əziz insanlar. Bu gün ayın 3-ü may səhər tezdəndir. Saat 7:15 dəqiqə. Hər kəsin sabahı xeyir olsun. Allahın salamı olsun hər kəsə. Aparım toxtamışım bağlayım qəşə otdağın içinə. Gedim çubuqlarım bədən tərbiyəsində məşğul olmağa. Özün bilirsən də nə deyəcəm. Ay divanı o bədbəxt günə qoyan. Du bir rəddana bax. Du baş bayra. Dünən də Xudayar şəhidimizin o bir uşaq var idi, ad günü idi. Orada bir video paylaşmışım. Xudayarın mahnısını oxuyurlar. Orada o cavan uşaq, ad günü olan uşaq oxuyur. Paylaşmışım da, indi orada hərf səhv eləmişim. Da giri bu elmə söykənməmiş fikirlərinizlə özünüzü mənim səhifəmdə reklam eləməyin. Özünüzü də yendiri bu pilintisdən aşağıya qoymayın. Mən belə bacarmışım. Qəşəkdə kəşfiyyata düşübdür. Siz də paylaşın. Da giri burada ağlınızı reklam eləməyin. O elmə söykənməyən ağlınızı. Az giri burada yazın. Girin yazın, Allah şəhidimizə rəhmət eləsin. Bu nədir? Bu nə təad deməkdir? Sən gir əzbərlə. Ya bir gedim imtahan verim. Aziz insanlar, bu gün ayın 3-ü may səhər tezdəndir. Atı bağladım, gəlmişim. Bədən tərbiyəsindən məşğul oluram. Üzümü buradan tuturam o bəzi insanlara, o elmə söykənməmiş ağılları ilə, fikirləri ilə girib orada hərə özün bir cürə reklam eləyir. Dünən Xudayar şəhidimizin mahnısını o bir uşaq su səsində oxuyub. Videoda qəşək yayılıbdır. O içi qurtdular, o için qurt doğrayanlar var. O xırdabaş səhifələrdən o 5-6 takipçisi olanlar. Qohumlarından sonra heç kəs takipçilər deyir. Qohum əqrabiyə zəng eləyib deyirlər ki, mən takip atın ki, 5-6 dənə adamım olsun. Girib orada bədbəxt söhbətlər yazmayın, ayıbdır. Mən orada bir hərf səhv eləmişim. Da girib orada o elmə söykənməmiş fikri hızla, ağlı hızla paylaşmışım da, siz də girin paylaşın. Siz də girin paylaşın. Videoda qəşək kəşfiyyata düşübdür. Xainliğinizlə bilmirsiniz nə yazarsınız. Bu nə tədir şəhidin adını yazmaq? Sən niyə belə demişsən? Mən Xudayar tanımıram. İndi Xudayar deməkdən çırıqıb Xudayar demişəm. Nə olub burada? Nə olub be? Nə hadisə baş verib? Bəlkə gedim imtahan verəcəyəm. Hazırlıq testi hazırlayacağım. Testi hazırlayacağım ki, imtahanla geçim gəlim video çəkim. Çəkmişəm qəşək. Şəhidimizə görün nə qədər rəhmət yazıbdılar orada. Aziz takipçilər, evə qayıdıram bədən tərbiyəsindən. Gedirəm evə tərəf. Dünən bir video paylaşmışam. Xudayar şəhidimizin mahnısını orada bir uşaq oxuyur. Mən xahiş elədim, oxudu. Atası da oradaydı. Su səsi istirahət mərkəzində. İndi orada hərf səhv eləmişəm. Girib bir dənə hərf səhv yazmışam da. Xudayar deməkdən Xudayarla səhv salmışam. Bir orada hərf səhv eləmişəm. Da giriblər orada o bəzi insanlar, o bəzi insanlar, hamını demirim. O bəzi o xırdabaş səhifələrdən zaten o giriblər də hərə öz o elmə söykənməmiş ağlın, nə bilim, fikrin orada reklam eləyir. Hərə bir şey yazır. Bu nədir yazmışsan? Xudayar kimdir? Xudayar yazmaq lazımdır. Nədir? O, nə bilim valla, səhərə kimi o 20-30 dənə zəhləm getmiş kommentariya silmişəm orada. Yine də girib o cic kommentariyaları siləcəm. Girin rəhmət verin də. Gir rəhmət ver də. Videom düşüb kəşfiyyata xainliğinizdən o içinizdə qurtlar doğruyur. Uzun qurtlar var sizin boğarsıqlarınızda. Çünki nə bilim valla, nə deyim, nə sözlə deyim, təhqir eləmək istəmirəm. Mən heç kəsi ömrü boyu təhqir eləmərəm. Ancaq da belə də yox da. Bu nə ad yazmaqdır? Sən şəhidin adını düz yazmalısan. Otur, nə bilim, fikirləş sonra deyin. Düşübdür videoda çəkmişəm, şəhidimizin mahnısını oxuyur. Yüzlərlə adamlar da girib orada rəhmət verir. Rəhmət yaz da.
Birinde sen paylaş. Cil birinde sen paylaş. Cil burada cici şeyler yazmaktansa cil birinde sen paylaş. Ben böyle paylaşmışım. Dayı o elime söykənməyən ağlı hızla, fikri hızla girib orada reklam eləməm. Mənim səhvim sizə Həsən soxdu dərmada girib ağlınıza gələn qəzasız. Dayı o azad söz deyiblə də belə də yox da demiblə git. Başın girməyən yerə bədənin sox qalır da. Qavur sabahın xeyir. Sağ ol, sağ ol. Sağ salamet get gel. Ha, biraz yubandım. Ev yok. Allah canına deme. Allah damazlığını artırsın. Sağ ol. Ha, bunlar da nəsə veriblər bir-birlərini alan bunlar. Yəqin bunlar hansısa, hansısınasa borç verib. İndi düşüb dalınca.